Salam dəyərli izləyicilər. Sizlər üçün Binə Savxoz arasında dostlar. Gözəl, ideal, şipşirin evimizin çəkilişindəyik. 2 sotun içində 3 otaqlı koridor sistemli gözəl ev axtaranların nəzərinə zəng edin və bu gözəl evin sahibi özünüz olun. Yerləşmə yeri Binə Savxoz arasında İmam Həsən məscidinin yolundan və 160-ın kanetindən kanalın düz üstündə. Belə bir evin sahibi olmaq istəyirsə bizlə əlaqə saxlaya bilərsiniz. Sırf özü üçün tikilən evdir. Makro evi deyil dostlar. Gördüyünüz kimi ailəsinə qədər var. Keçək evimizin iç hissəsinə inşallah sizi tanış edək. Belə bir girişdə geniş koridoru var. Bu hissədə yerləşir geniş bir yataq otağı. Otağın ölçüləri çox idealdır, qiyməti çox super qiymətə həqiqətən də satış qiyməti 58 minə deyilir. Reallıq olsa endirim olunacaq. Aksiyonlar biz tərəfdə qoyulub, tərifə ediləcək dostlar. Belə geniş zal və sol tərəfdə dostlar belə bir xudmane mətbəx hissəsi mövcuddur. Evimizin qiyməti 58 minə deyilir. Reallıq olsa endirim olunacaq.